Mənim adım Seyla Atiladır. Mənim 8 yaşım var. Mən bu yarışmaya Bakı şəhərindən qatılıram. Mənim ixtisasım fortepianodur. Mənim ixtisas müəllimim Kəmal Oruzova. Düşünürük ki, mən böyüyəndə Emre Afrasiyov kimi məşhur piyanist olacağım. Amma buna baxmayaraq, mən oxumağı da sevirəm. Onun üçün bu yarışmada özümü sınamağa gəlmişəm. Siz olduğuna görə mən Elza Seyidcanı seçirəm. Yarışmanın